Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rusiyada Azərbaycanlı loteriyaya da 100 milyon rubl udub. Sochidə yaşayan həmyerlimiz Azər Musayev 100 milyon rubl, 1 milyon ABŞ doları məbləğində rekord super mükafatı qazanıb. Onun qalib olduğu loteriya biletinin qiyməti 500 rubl olub. Həmyerlimiz bildirib ki, əvvəlcə 2 bilet alıb, həmin biletlər uduşsuz olub. Üçüncüsünü aldım və düşündüm, qoy sonuncu dəfə cəhd edim. Dəmir pulla loteriyanı silməyə başladım. Üst sətirdə 5 milyon gördüm. Sevindim, daha yoxlamadım və düşündüm ki, bu məbləği udmuşam. Bileti satıcıya verəndə o da yoxladıqda məlum oldu ki, mən əslində 100 milyon qazanmışam. Düzünü desəm, mən buna dərhal inanmadım, deyə həmyerlimiz söyləyib. Azər Musayev Sochidə inşaatçı işləyir. O, loteriyada udduğu məbləğlə yaxınlarına maddi yardım etməyi, mənzil və maşın almağı və oğluna toy etməyi planlaşdırır.